Sumqayıt şəhərində növbəti konsert proqramı 30-cu məhəllədə təşkil olunub. Çıxış edən Yeni Azərbaycan Partiyası Sumqayıt şəhər təşkilatının sədri müavini Elmar Xəlilov 1993-cü ilin iyununda respublikamızda yaranmış ağır vəziyyətdən Ulu Öndərin xilaskarlıq missiyasından danışıb. Qeyd edib ki, müstəqilliyin ilk illərində dövlətin idarəçilik sükanı arxasında xalqın bütün qüvvələrini bir yerdə toplaya biləcək lideri yox idi. Ölkəyə rəhbərlik edənlər ümummilli lider Heydər Əliyevin Bakıya yolunu kəsir, ona qarşı müxtəlif təxribatlar törədir. Vəziyyət isə getdikcə kəskinləşirdi. Azərbaycan Respublikası faktiki olaraq müstəqilliyini itirmək təhlükəsi ilə qarşı-qarşıya qalmışdı. Bir tərəfdən ermənilər torpaqlarımızı işğal edir, digər tərəfdən ölkə daxilində separatçılar baş qaldırırdı. Xalqın təkidi tələbi ilə Heydər Əliyev Bakıya dəvət olundu. Tarixi xilaskarlıq missiyasını öz üzərinə götürən ümummilli lider həyatını təhlükə qarşısında qoyaraq Gəncəyə getdi. Onun Gəncəyə səfəri vətəndaş qarşı durmasının qarşısını aldı. Heydər Əliyevin 1993-cü il iyunun 15-də Ali Sovetə sədr seçilməsi Azərbaycan müasir tarixinə Milli Qurtuluş günü kimi yazıldı. Tədbirdə rəngarəng musiqi nömrələri nümayiş edilib, rəqslər oynanılıb. Şəmistan Fikrətli Valid Kərimov, Dünya TV.